Sumqayıt şəhər icra hakimiyyəti başçısı yanında avtomobil nəqliyyatı ilə sərnişin daşıma idarəsi, Sumqayıt nəqliyyat MMC və Sumqayıt şəhər polis idarəsi dövlət yol polis şöbəsinin əməkdaşları tərəfindən koronavirus pandemiyasının qarşısını alınması məqsədilə növbəti reyd keçirilib. İctimai nəqliyyatda sakinlərlə maarifləndirici söhbətlər aparılıb. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürdülüb. Onlara tövsiyələr verilib. Bildirilib ki, bu cür addımlar həm özlərinin, həm də ətrafdakıların həyatı üçün böyük təhlükədir. Bir neçə şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərmələr tətbiq olunub. Sərnişinlərə tibbi maskalar da paylanılıb. Vətəndaşlara bir daha gigiyena qaydalarına əməl olunmasının əhəmiyyəti çatdırılıb. Özlərinin və yaxınlarının müəyyən edilmiş qayda və tövsiyələrə əməl edərək sağlamlıqlarını qorumalarının vacibliyi xatırlanıb. Bildirək ki, bu tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Bugün Sumqayıt şəhərinin nəqliyyat idarəsi Sumqayıt şəhər dövlət yolu polis idarəsinin əməkdaşlarıyla geniş şəkildə reyd keçirildi. Reydin əsas məqsədi ictimai nəqliyyatda insanların, yəni sərnişinlərin dövlət tərəfindən, operativ qərargah tərəfindən qoyulan bütün qərarlara əməl etdirmək, yəni insanların sağlamlığını virusdan mühafizəsini təmin etmək məqsədilə tibbi maskadan istifadə etmək üçün nəzarət, ara məsafənin qurulması üçün nəzarət, eyni zamanda nəqliyyat vasitələrində quraşdırılmış təmizləyici qurğulardan istifadə etmək. Bu məqsədlə də biz geniş şəkildə reyd keçirdik. Bu reydi yəni bir günlük yox, həftə ərzində mütəmadi olaraq şəhərimizin inzibati ərazisinin müxtəlif yerlərində bu məqsədlə biz reydlər keçirdik. Eyni zamanda tək reydlərlə biz qutarmırıq. Belə ki, xəttə çıxan bütün nəqliyyat vasitələri, yəni 250-yə yaxın nəqliyyat vasitəsi demək olar ki, mütəmadi gün aşırı parklarda xidmətdən sonra daxili maşınlar, nəqliyyat vasitələrini, həm salon hissələrini, həm nəqliyyat vasitələrinin xaricini, eyni zamanda yerləşdiyi parklarda qabaqlayıcı dezinfeksiya tədbirləri tərəfimizdən aparılır və eyni zamanda çalışacağıq ki, və həmin tədbirlər uzun müddət nə qədər ki, COVID-19 pandemiya öz qüvvəsini itirməyəcək tərəfimizdən davam ediləcəkdir. Qeyd edək ki, Sumqayıt Nəqliyyat MMC-nin tərkibində olan avtobuslar mütəmadi olaraq dezinfeksiya olunur. Dezinfeksiya işləri gigiyena və epidemiologiya mərkəzinin əməkdaşları tərəfindən həyata keçirilir. Marşrutlar xüsusi məhlullarla təmizləndikdən sonra xəttə buraxılır. Bundan əlavə günün müxtəlif saatlarında mütəmadi olaraq avtobus dayanacaqları dezinfeksiya edilir. Bütün sanitar gigiyenik qaydalara ciddi şəkildə əməl olunur. Görülən işlər sakinlərin rahat və təhlükəsiz şəraitdə hərəkət etmələri üçündür.